Salam everyone, welcome back to Learn Azerbaijan today. In today's episode, I will talk about body language and speech. But before we get started, I want to mention our one-on-one Azerbaijan lessons. If you're interested in personalized language instruction, please check out the first link in description below to apply and see if our lessons are the right fit for you. Let's get started. First one is baş yerləmək. Baş yerləmək. Baş yerləmək. Baş yerləmək. Baş yerləmək means to nod for yes. Belə. Baş yerləmək. To nod. For example, o sualıma başını yelləyərək cavab verdi. O sualıma başını yelləyərək cavab verdi. O sualıma başını yelləyərək cavab verdi. Means he nodded in response to my question. He nodded in response to my question. You do like that? He nodded in response to my question. O sualıma başını yelləyərək cavab verdi. And second one is baş tərpətmək. Baş tərpətmək, but for no. Belə. It means to shake head. To shake head. To shake head for no. Baş tərpətmək means to shake head. For example, mən başımı tərpədib razı olmadığımı bildirdim. Mən başımı tərpədib razı olmadığımı bildirdim. Mən başımı tərpədib razı olmadığımı bildirdim. It means I shook my head to show disagreement. I shook my head to show disagreement. Mən başımı tərpədib razı olmadığımı bildirdim. Like this one. It means baş tərpətmək. To shake head for no. Əllə işarə etmək. Əllə işarə etmək. Əllə işarə etmək means to point with hand. To point with hand. To point with hand. Əllə işarə etmək. For example, əllə kitabı göstərdi və dedi ki, oxu. Əllə kitabı göstərdi və dedi ki, oxu. Əllə kitabı göstərdi və dedi ki, oxu. He pointed at the book and said, read. He pointed at the book and said, read. He pointed at the book and said, read. Əllə kitabı göstərdi və dedi ki, oxu. And qollarını çarpazlama is this. This is qollarını çarpazlama. To cross arms. To cross arms. Qollarını çarpazlamaq. To cross arms. For example, qollarını çarpazladı və heç nə demədi. Qollarını çarpazladı və heç nə demədi. Qollarını çarpazladı və heç nə demədi. She crossed her arms and said nothing. And said nothing. She crossed her arms and said nothing. O qollarını çarpazladı və heç nə demədi. Göz vurmaq. Göz vurmaq. Göz vurmaq. This one. Göz vurmaq. To blink or wink. To blink or wink. Məsələn, o zarafat etdiyini göz vuraraq bildirdi. O zarafat etdiyini göz vuraraq bildirdi. O zarafat etdiyini göz vuraraq bildirdi. He winked to show he was joking. He winked to show he was joking. He winked to show he was joking. O zarafat etdiyini göz vuraraq bildirdi. Gülümsəmək. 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 Gülümsəmək means to smile. To smile means gülümsəmək. For example, gülümsəyərək salam verdi. Gülümsəyərək salam verdi. Gülümsəyərək salam verdi means he smiled and he said hello. Hello with hello. Hello. He smiled and said hello. He smiled and said hello. Qaş çatmaq. Qaş çatmaq.
Qaş çatmaq. Qaş çatmaq. Qaş çatmaq means to frown. To frown like this. To frown. Qaş çatmaq. Qaş çatmaq. For example, qaşlarını çataraq narazılığını göstərdi. Qaşlarını çataraq narazılığını göstərdi. Qaşlarını çataraq narazılığını göstərdi. Means she frowned to show her discontent. She frowned to show her discontent. Əl çalmaq. Əl çalmaq. Əl çalmaq. Əl çalmaq means to clap. To clap. Əl çalmaq. Hamı çıxışdan sonra əl çaldı. Hamı çıxışdan sonra əl çaldı. Hamı çıxışdan sonra əl çaldı means everyone clapped after the speech. Everyone clapped after the speech. Everyone clapped after the speech means hamı çıxışdan sonra əl çaldı. And last one, çiyin çəkmək. Çiyin çəkmək, shoulder. Çiyin çəkmək. Çiyin çəkmək. Çiyin çəkmək, shrug shoulders. To shrug shoulders. To shrug shoulders. For example, o nə deyəcəyini bilmədiyi üçün çiyin çəkdi. O nə deyəcəyini bilmədiyi üçün çiyin çəkdi. Means he shrugged his shoulders as he didn't know what to say. He shrugged his shoulders as he didn't know what to say. He shrugged her shoulders or his shoulders as he didn't know what to say. Çiyin çəkmək belə bax. This is çiyin çəkmək. And that's it. I hope you enjoyed. If you are interested in personalized language instruction, please check out the first link in the description below to apply and see if our lessons are the right fit for you. Don't forget to like, share and subscribe for more learning tips. Sağ olun, görüşərik. Salam everyone, welcome back to Learn Azerbaijan Today. In today's episode, I will talk about cultural behaviors and polite phrases. But before we get started, I want to mention our one-on-one Azerbaijan lessons. If you're interested in personalized language instruction, please check out the first link in the description below to apply and see if our lessons are the right fit for you. Let's get started. First one is xahiş edirəm. Xahiş edirəm. Xahiş edirəm. Xahiş edirəm. Xahiş edirəm. Xahiş edirəm means please. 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 Xahiş edirəm. For example, xahiş edirəm, mənə kömək edə bilərsiniz. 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 It means please, can you help me? Please, can you help me? Please, can you help me? Xahiş edirəm, mənə kömək edə bilərsiniz. Təşəkkür edirəm. Təşəkkür edirəm. Təşəkkür edirəm. Or just təşəkkürlər. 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 Təşəkkür edirəm. Təşəkkürlər. Means thank you. Thank you. Thank you. For example, kömək etdiyiniz üçün təşəkkür edirəm. Kömək etdiyiniz üçün təşəkkür edirəm. Kömək etdiyiniz üçün təşəkkür edirəm. Means thank you for your help. Thank you for your help. Kömək etdiyiniz üçün təşəkkür edirəm. Thank you for your help. Üçüncü, bağışlayın. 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 Bağışlayın means sorry or excuse me. Sorry or excuse me. Bağışlayın. For example, bağışlayın, mən səhv etdim. Bağışlayın, mən səhv etdim. Bağışlayın, mən səhv etdim. Bağışlayın, mən səhv etdim. Means I am sorry or sorry, I made a mistake.
Sorry, I made a mistake. Sorry, I made a mistake. Bağışlayın, mən səhv etdim. Zəhmət olmasa. Zəhmət olmasa. Zəhmət olmasa. Zəhmət olmasa. Zəhmət olmasa is actually is also please, kind of please, but you can also use like if you please or kindly or etc. For example, zəhmət olmasa mənə məlumat verərsiniz. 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 Means if you please or kindly, can you provide me information? Can you give me information or provide me information? Zəhmət olmasa mənə məlumat verərsiniz. Please, kindly, can you provide me information? Necəsiz? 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 How are you? Salam, necəsiz? Just salam, necəsiz? You know, like hello, how are you? Salam, necəsiz? Gəlin tanış olaq. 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 Gəlin tanış olaq means let's get meet. Gəlin tanış olaq. Mənim adım Royalədir. Royalədir actually. Gəlin tanış olaq. Mənim adım Royalədir. Gəlin tanış olaq. Mənim adım Royalədir. It means let's get meet. My name is Royalə. Let's get meet. My name is Royalə. Xoş gəlmisiniz. Xoş gəlmisiniz. Xoş gəlmisiniz. Xoş gəlmisiniz. Xoş gəlmisiniz means welcome. Welcome. Just welcome. Xoş gəlmisiniz. Welcome. For example, xoş gəlmisiniz. Burada çox gözəl vaxt keçirəcəksiniz. Xoş gəlmisiniz. Burada çox gözəl vaxt keçirəcəksiniz. Burada çox gözəl vaxt keçirəcəksiniz. Xoş gəlmisiniz. It means welcome, you will have a great time here. You will have a great time here. Welcome. You will have a great time here. Başa düşdüm. Başa düşdüm. Başa düşdüm. Başa düşdüm. Means I get it, I understand. I get it or I understand. For example, başa düşdüm, təşəkkür edirəm. Başa düşdüm, təşəkkür edirəm. Başa düşdüm, təşəkkür edirəm. Başa düşdüm, təşəkkür edirəm. Means I understand, thank you. I understand, thank you. I get it, thank you. Başa düşdüm, təşəkkür edirəm. Yardım etməyə hazıram. Yardım etməyə hazıram. Yardım etməyə hazıram. Yardım etməyə hazıram means I'm ready to help. I'm ready to help. I'm ready to help. For example, əgər ehtiyacınız varsa yardım etməyə hazıram. Əgər ehtiyacınız varsa yardım etməyə hazıram. Əgər ehtiyacınız varsa yardım etməyə hazıram. Means if you need, I'm ready to help. If you need, I'm ready to help. Əgər ehtiyacınız varsa yardım etməyə hazıram. If you need, I'm ready to help. And last one. Uğurlar. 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 Uğurlar means good luck. Good luck. Good luck. For example, imtahanınızda uğurlar. İmtahanınızda uğurlar. İmtahanınızda uğurlar. It means good luck on your exam. Good luck on your exam. Good luck on your exam. İmtahanınızda uğurlar. And that's it. I hope you enjoyed. If you're interested in personalized language instruction, please check out the first link in the description below to apply and see if our lessons are the right fit for you. Don't forget to like, share and subscribe for more learning tips. Sağ olun, görüşene dek.